20 ilə yaxın idi ki, Qax rayonunda bu küçədə yaşayıram. Bu küçənin vəziyyəti həddən artıq çalılar çox idi. Küçəmiz abadlaşdı gediş-gəliş üçün. Sabit İmaməliyev, Qax şəhər, Xurşudbani Natavan küçəsinin sakinidir. Onun kimi bütün sakinlər sevinir küçədə aparılan əsaslı təmir işlərinə. Təmir zamanı avtomobil və piyadaların təhlükəsiz və rahat hərəkəti tam təmin edilib. Küçə 12 metrə qədər genişləndirilərək asfaltlanır. Natəvan küçəsində olan bu gözəl xeyirha işə biz sevinirik. Həm Qax sakini kimi, həm bu küçənin sakini kimi. Bu işdə əməyi olanların hər birinə öz minnətdarlığımızı, təşəkkürümüzü bildiririk. Təmir tikinti işləri digər küçələrdə də aparılacaq. İl sonuna dək təhvil verilməsi planlaşdırılan 11 kilometr uzunluğundakı asfalt yolun ümumilikdə 14 küçədə salınması planlaşdırılır və bu da rayon sakinləri ilə yanaşı rayona gələn qonaqların da rahatlığını təmin edir. Bu yaxında məktəb də var, uşaqlar buradan işləyir. Yəni çox əziyyət çəkirlər, yağışda, zadda. Şükür Allaha ki, yəni qəşəng asfalt çəkirlər. Hamısına minnətdarlığımızı bildiririk, sağ olsunlar. Şəhərin küçələrinin asfaltlaşdırılması ilin sonuna kimi mərhələli şəkildə aparılacaq. Plana əsasən tikinti işləri demək olar bütün küçələri əhatə edəcək. Nigar Davudova, Vüqar Mirzəyev, Günel Habirqızı, Astana xəbər.